Mən Səlim Ovasuna Qurban qızıyam. Xocalı rayonun Kərgəcahan qəsəbəsindənəm. Qərabı rayonun Yuxarı Azərkənd qəsəbəsində 41 nömrəli evdə yaşayıram. Mənim şikayət ondan ibarətdir ki, evimiz bərbat gündə yaşaya bilmirik burada. Hər yeri çat-çatdır. Elə gözləyir ki, indi mi, sonra mi, sabah mi? Ora təmiz uçacaq, biz qalacaq altında. Suyumuz, aç oranı qadan alın. Aç oranı, aç. Suyumuz, görürsünüz, bax, günün nə vaxtıdır. Səhərdən gözləyirəm ki, su gəlsin. Suyumuz gəlmir, ağaclar quruyur. Ondan sonra, hərdansa, məsəl üçün, yoxlama gələndə, bu aşağı Ağzəkənddən yuxarı yoxlamanı boşdaxmırlar. Yəni, bu qəsəbədən heç kimin xəbəri yoxdur. Burada insanlar nə tarı yaşayır, nə ilə məşğuldur, acından qırılırmı, neynirmi, heç kimin xəbəri yoxdur. Çox bərbət gündə yaşayırıq. Xəyiş edirik ki, bizə köməkdarlıq eləyəsiniz. Xocalı rayonun məcburi köçkünüyəm. Ailəmiz 6 nəfərdən ibarətdir. Ondan sonra bir oğlum gəlib əskərlikdən, məsələ, 3-4 ildir iş tapa bilmir. Nə deməkdir, cavan oğlan iş tapa bilmir. Neçə dəfələrlə gedirik ki, hicrə başçısının yanına, Şahmar müəllim yanına. İnanırsınız, onun qəbuluna düşmək olmur. Gedirsən ora, deyirlər ki, ərzanı yaz, ərzi vəziyyətdə ona bildirərək ki, nə lazımdır sənə? Niyə axır orada qəbul günləri var icra başçısının? Niyə görə bizi bıraxmırlar yuxarı? Bəlkə mən özüm istəyirəm ondan görüm, bir dərdimi danışım, bizə bir kömək eləsin. Amma bıraxmırlar. Yollarımız bərbət günündə. Yuxarı Ağzəkənddən biraz bəri, körpüyə kimi yolu elə əldən nə tər gəldisə yalandan çəkilibdir. Ta oradan da birə bizim qəsəbəyə yol yoxdur. Bərbat günündə daş, torpaq, biraz yağış yağanda da nə çıxmaq olmur, nə gəlmək olmur. Cənab prezidentimiz bizə pul ayırıb ki, bu yollara yol düzəlsin. Hanı qurban olum o düzəlmiş yollarımız, hanı o pullar, hara gedibdir o pullar? Niyə biz bu vəziyyətdə yaşayırıq? Qurban olum, ay cənab prezident. Biz sizə çox minnətdarıq ki, bizə bu evlər tikib vermişsiniz, bizə bu şərait yaratdınız, qalmışdıq yataqxanalarda, küçələrdə, kiralarda. Amma bizə baxan yoxdur, qurban olun. Bax, bu uçan evdə nə tər yaşamaq olar? Ona görə sizdən bir xahişimiz var. Nə olar, bizə kömək eləyin. Biz yazıqıq burada. Oranda çək, ona bax yuxarı. Ona bax. Oralar bir dəfə uçsaq, so, onlar da qalacaq altında. Bir balaca zərzələ oldu, so, qalacaqsan altında.